İnflyasiyanın səbəblərindən danışan Hüseyin Zaxver bildirib ki, İranda son 30 ildə bunun əsas amili həm də xarici valyutanın dəyərinin artması, milli valyutanın ucuzlaşması olub. Büdcənin haradan gəldiyi çox vacibdir. Bu qaynaqlar hökumətin gəlir məhdudiyyətləri ilə çox böyük büdcə kəsiri yaratdı. Hökumət bu büdcə kəsirini aradan qaldırmaq üçün valyutanın və enerji daşıyıcıların qiymətinin artırılması kimi yanlış siyasətə əl atdı. Bu isə inflyasiyanın daha da şiddətlənəcəyini qaçılmaz edir. Deyə Zaxver bildirib. Aftab News saytına müsahibə verən iqtisadçı dövlətin yanacağın qiymətinin qaldırılması məsələsində gecikməsini vətəndaşların etirazlarından çəkinməsi ilə bağlayıb və bir müddət sonra bahalaşmanın baş verəcəyini proqnozlaşdırıb.